Salam, yenidir mən yenə də sizin rəhməniz yenidən gör sizə gəlmişəm. Bayaqları gün orta bir makyaj videosu çəkdim. Amma çox heyf ki, o makyaj videosunda nəsə formatda problem yarandı. Məlum, mən həmişə iMovie montaj edirəm. Bilmirəm nə oldu. Bir dəfə mənim başıma köhnə kanalda elə bir şey gəlmişdi. Həmin video IGTV-yə yüklənmişdi. Amma YouTube götürmürdü. Bu dəfə bu video yüklənsə, demək problem çözüldü. Türklər demişkən həll olundu. Alınmasa, demək iMovie-ni təkrarlamaq məcburiyyət, nəyisə düzəltmək məcburiyyətində qalacağam. Görüm YouTube-a girim nələr baş verir. Deməli, özümüzü nəmləndirdik. Gözümüzün üstünə, altına həm baza kimi, həm belə qapadıcı çəkdik və üstünə ət rəngində, belə pastel rəngində, bej rəngli də belə açıq ağ yox, belə süt, belə krem rəngli kölgə çəkdim ki, baza kimi olsun. Bayaqki makyajı yəqin eləməyəcəm, başqa bir şey eləyərəm. Amma yenə də Morphe Jaclyn Hill paleti ilə çalışacağam edeyim bu rənglərlə. Bu paleti siz köhnə kanalımda da görmüşdür. Təzə kanalımda var ya, yoxdur. Oh, yalan deyərəm. Yalan deyərəm. Belə, nə inirik, burada bir ton tapmaq lazımdır, açıq olan. Belə bir ton var, onu gözümüzün bu hissələrini fırçalarım hər zamanki kimi Claudion fırçalardır, çünki mənim başqa fırçalarım yoxdur. Ona görə gözümüzü bununla konturlayırıq. Yenə bir daha deyirəm ki, mən vizajist deyiləm və mən sıradan qadınam, hansı ki özüm üçün nələrsə eləməyə çalışıram. Mən solla da işləyə bilirəm, asaq kimi. Deməli, belədir. Mən əslində solaxay insan olmuşam. Sadəcə sovet dövründə nəsə sağla yazma. Solla işləyənlərə solaxay deyirlər, sağla işləyənlərə deyirlər sağaxay. Nəyəsə, belə kontrolayıraq, dəqiq üzgü gəlir. Gəldim və daha sonra, düşmə. Burada belə qəhvəyi rəngdə belə bir var. Onu gözümüzün üstünə, çöl künclərinə, dış kənarı deyirlər də, dışına, çölünə tətbiq edəcəyik. Belə V şəkli şəklində. İndi onu əlbəttə ki, fırça ilə blenderləyəcəyik. Sadəcə, necə deyim, təməlini qoyaq. Və həmin bu fırça ilə, deməli, yenə həmin o bu konturlamışdıq, qıraqlarını belə. Həmin o rənglə yaxşı-yaxşı rastuşovqa eləyirik, blenderləyirik. Göz kölgələrini yayırıq yaxşı-yaxşı ki, nə deyirlər ona, bura az düşdüm. Sərhətli bilinməsin. Belə. Başqa fırçam olmadığı üçün əlimdə belə təmizləyim. Sonra burada belə bir çəhrayı rəng var, onu gözün bu hissələrinə belə tətbiq edirik. Eləcə də obursuna. Bu arada və yenə həmin o tünd oladığı yeri biraz da artırırıq. Bu arada karantində nələr edirsiniz, necə keçmək? Ev quşu olduğum üçün normaldır. Özünüzü qoruyun, xəstəlik həqiqətən yayılır. Mən hansı qohum əqrabamı dindirəmsə, ya xəstədirlər, ya xəstəlikdən ayağa qalxıblar. Allah xəstələrə şəfa versin, o birilərə keçmiş olsun, bir daha xəstələnməsinlər, sağlamlar da heç xəstələnməsinlər. Ona görə müğayət olun, evdən çalışın, çıxmayın sözün həsil mənasında. Daha sonra biraz eksperiment aparaq. Burada belə bir firuzəyə, belə deyək, rəng var. Belə bir rəng var. Ondan götürürük. Və baxın bu hissiyə.
Niye yayılmadı? Desem saat neçədir? Gece saat 12'dir 1'dir. 12-1 dəqiqə. Baxın bu hissəsinə. Bu hissəsinə tətbiq edirik və həminki bayaqki çəhrayı rəng var idi, göstərdim sizə. Burada yarki görünür əlvan. Amma ortaya tətbiq edirik. İndi göyün üstünə çıxdı, eyb yoxdur. İndi düzəldərik ora burasını. Ortaya tətbiq edirik ki, o açıq yer görünsün. Və həmin o göyü bir daha təzələyirik. Göy deyəndə ki, göy deyirəm firuzəyi rəngi. Orada təzələyirik və tündləşmə hissəsinə görək burada ən tünd rənglər hansılardır və bu rəngi yenə də o kənar tündlərə edirik, tətbiq edirik, edirik nəymiş, söz də yadımdan çıxdı. Tətbiq edirik. Bu arada, əgər video yayınlansa, geçsə, yəni ki, video, mən sizə bir xanımın linkini qoyacam infoboksda. Valla, reklam deyil, yəni o xanım məni heç tanımır. Haradan tanısın ki? Üzürlü sayın, elə bildim Səlim çağırır. Əslində, Səlim yatın qulağıma səs gəldi. Hə, o xanım məni tanımır, tanımağına. İngilis dili bir xanımdır. 114K. Gözə gətirin. 114.000-də izləyicisi var. Və nə üçün mən onu deyirəm? Deyəcəksiniz, burada nə var ki? 114.000 izləyicisi var, heç nə yoxdur orada nə var ki? Sadəcə xanım 70-dən yuxarı yaşı var. 74-dür neçədir? Və o qadında o qədər həyat həvəsi var ki, mən heç elə həvəslə makyaj eləmirəm. Makyajlar, üz baxımları, saç, filan, bəsməkəm. Adam həvəslənir. Qadının adını bilmirəm, valla kanalı belə qəribə atda gedir. Yenə o açıq rəng var deyə buranı kontroladıq. Onu götürüb hamısını blenderləyirik bir-birinə. Hə, R-Extremum gedir, nə gedir? Amma qadında bir həvəs var. Qadında bir həvəs var, Allahım. Mən hələ elə cavanda görməmişəm həvəs. Allah ona ömür versin və hamı da elə həvəsdə olsun. Və mən ona bayıldım, sadəcə bayıldım. Və həmin şeydən altı da, mən altı xoşlamıram çəkməyə, amma bu dəfə eləyəcəm eksperiment. Başqalarında xoşlayıram, özüm yox, hə? O qadında, o xalada bir həvəs var ki, bayıldım da mən ona. Tək ki, hamı elə həvəsdə olsun. Bəzi mənim izləyicilərim mənədir ki, Rəhmə xanım, siz bizdə həvəs oyadırsınız. İnanın, o xanıma baxandan sonra həvəsiniz məndən çox artacaq. Deyəcəksiniz ki, Rəhmə hələ nədir ki? Bir saniyə bu qıraqda dağlanlar yığım və getdim. O bizim ikinci soyuducudur, yer olmadığı üçün ora qoymuşam. Nə vaxt sonra bir yer tapıb, əlim palitre döndü. Kitab şqafı qoyacam ora. Hə, xanımı deyirəm axı. O xanıma baxandan sonra deyəcəksiniz ki, insanda necə həyat həvəsi var və həyat həvəsiniz 1-5 artıcı, bəkarlarınızda artanda. Məsələn, mən özümdən yaşlı Azərbaycanda blogger tanımıram. Bir ki, kulinar səhifələrdə, kanallarda görmüşəm. O da valla bilmirəm, məndən yaşlıdırlar, məndən cavandılar, nəvəm filan adlarını buladıyam, bilinir, orta yaşlıdır. Mən ruslarda görmüşdüm. Yəni, xaricdə o barədə afərin. Yəni, siz də hansı yaşda olursa olsun, əgər blogginga ya nəyəsə həvəsiniz varsa, mütləq olaraq, hə, burada bir dənə highlighter rəngi var. Onu tədbiq edirəm. Hə, mütləq olaraq siz də yaşınıza, başınıza baxmayın, eləyin. Yəni ki, burada elə bir şey yoxdur. Təhsil almaq istəyirsiniz, təhsil alın. Nəyəsə hələ, nəyəsə blogging olmasın, nəyəsə həvəsiniz varsa artırın. İkinci təhsil almaq istəyirsiniz, ikinci təhsil alın, fərq etməz. Belə, indi keçirik, tuşlayırıq gözümüzü. Hə, o xanım məndə belə həvəs yaratdı. Özə belə həvəslə danışır, makyajda, o xoşunla.
Mən inanıram ki, o tək videolarda yox, həyatda da belə baxımlıdır. Mən həyatda yox, üz qulluğu filan eləyirəm. Amma mən məsəl üçün ki, küçəyə kosmetikasız çıxa bilərəm, küçəyə bomj günündə çıxa bilərəm. Yəni, mənim izləyicilər mənim bomj yəni, adi halda. Amma o qadın inanıram ki, həyatda belə bəzəhli düzəhlidir. Və elə olmaq yaxşıdır. Mən yəni xoşlayıram o mənada deyirəm ki, o qadın məndə bir həvəs yaratdı, bir həvəs yaratdı. Anglizi üçün də, ingilis dillidir, valla bilmərəm, hansı ölkədə hiç baxmamışam. Mən onu dünən idi, sırağa günü idi, kəşf eləmişdim, belə deyək. Gözlərim tuşdan sonra daha dolğun oldu, düzdür mü? Mən altada tuş çox xoşlamıram. Amma daha doğrusu, niyə xoşlamıram? Mənim gözlərim bir qədər, necə deyim sizə, həssas gözlərdir. O eləyirləri tək-tək. Allah eləmişdim, kibriklərimi görürdüm, gözlərim ağrıyırdı yolun ortasında. Silmişdim, ona görə alta bunun yalnız qalıqlarını eləyirəm. Çox vaxt mən alta tuş etmirəm alt kibriklərə. Gözlərim daha dolğun göründü, düzdür mü? Əslində, mənim həyatda gözlərim kamelyon kimidir. Yəni, rəngə çalır. Görənlər deyir, keyfimdən asılı olaraq günəşin rəngindən, makyajın rəngindən asılı olaraq indi keçirik obru proseduralara. Belə qaşlarımızı bir qədər formaya salaq. Hə, o qadına mən türklər demişkən bayıldım. Sino getdim biz demişkən, hayl mayl oldum. Valla hamıya elə... İndi deyəcəksiniz ki, bəxtəvərdir, heç bir problemi yoxdur, onların nə bilim, təqaüd dövrü, ola bilsin təqaüdləri bizdən yüksək ola bilər. Amma o demək deyil ki, insan pozitivdirsə, həyatda xoşbəxtdir və yaxud həyatda bəxti ilə gətirib. Xeyr, na kameru iqrat možna, na publiku iqrat možna, ruslar demişkən, yəni cəmiyyətə oynamaq olar, publika oynamaq olar. Yəni mən sizə durum məsəl üçün. Oturum, ağlaşma qurum. Oyna, mənim problemim gələcək yox. Adam da var ki, xoşlayır ağlaşma qursun. Catherine Erley'in bu türklər allıq deyir. İngilislər blush, ruslar rumyanı. Biz də ənlik deyirik. Belə terakota ənliyinlə. Son vaxtlar mən ümumiyyətlə mən çox kontrolamağı xoşlamıram. Yəni, daha doğal, daha təbii görünümü sevirəm. Yəni, o istəkdən asılıdır. Siz kontrola bilərsiniz. Yeganə olaraq mən heç vaxt demək olar, heç vaxt tonaldan istifadə etmirəm. Yenə də deyirəm, əvvəllər edirdim, amma tonal olmayan yerdir. Mənim bir rəfiqə tərim var idi, deyirdi ki, sən ki, o tonalı eləyirsən, eləməsən ondan yaxşıdır. O da azacıq belə, necə deyim sizə, üzümü təravətləndirməkdən ötürü. Highlighterim hər zamanki kimi Golden Rose'un gündəri üçün bu çox gözəldir. Mineral Terracotta Powder 08 Radiant Highlighter. Bunun bu tipdə notda da olmalıdır. Beləm və keçirik dodaq boyasına. Dodaq boyasına nələr yapaq, nələr qreyəmizə nə gəlsə onu beləyədik. Əlmə ilə o keçən dəfə ki, kim bu gəldi? 03 nömrəli Burjanın Ruj Velveti. Xoş bir çəhrə ayaq tonlu nüt deyək. İndi gecə çəkdiyim üçün gəlin də işıq tap. Bir dəqiqə. Gəlin makyajı sizə göstərim. Belə bir makyaj elədim. Yəni ki, gündəlik də elə bilərsiniz gecə makyajda. Yenə də deyirəm, mən vizajist filan deyiləm. Sadəcə, öz saçlarım dağıldı, qısadı deyənə yığıram. Öz elədiyim vizajları sizə göstərim. İnşallah bəyənərsiz, bəyənməyəni də özü bilər. Mən də mənə bəyənməyənlə 5 gün qabaqdan bəyənmirəm. Nə olandı ki, zövqlər müxtəlif olur. Nə qədər insan var, bir o qədər də zövq var. Belə, inşallah əsas odur ki, o formatı uyğun gəlsin, bu iMovie-də problem yaşanmasın ki, düzgün. Yəni, hər zamanki montajda, hətta mənə maraqlıdır ki, indi görüm, update eləmişəm, görüm nə olacaq. Orada 724-480 nə var idi, mən 1080-ə salırdım. Update-dən sonra şey olmuşdu, o 1080 itmişdim. Belə,
Mən YouTube kraliçası Rəhmə Flatnon bu və ya digər videosunu bəyəndinizsə, like-lar və kommentlərlə məni motivləşdirməyi unutmursunuz. Kənardan kanalıma qonaq olanlar da həmçinin, ondan əlavə kənardan kanalıma qonaq olanlar videolarıma da tam baxış keçirtməyi, kanalıma abunə olmağı, kanalıma abunə olduqda zıngırov işarəsini tıklayaraq aktiv etməyi unutmursunuz ki, hər dəfə sizə yeni paylaşımlar gəldikdə dərhal sizə bildiriş gəlsin. 7-24 daxili və xarici gözəl olmaq diləyilə, hər zaman baxımlı, marifli, savadlı və sabahlı olmaq diləyilə. Bütün mənfi meyarlar, bütün mənfi ünsürlər, bütün mənfi insanlar, xüsusilə də real həyatda uzaq olmaq diləyilə, həyat dolu, həyat yaşamlı. Nə qədər ömrünüz varsa, həyat yaşamlı olun, həyat dolu olun. Sevdiklərinizə sevirəmi həyatdaykən deyin, karantin gündə özünüzdən müğayət olun. Əlbəttə ki, pozitiv və xoşbəxt olmaq diləyilə, hər zaman barış, sülh, əmin amanlıq, bol ruzu, bərəkət içində olmaq diləyilə. Səhhətli, sağlam olmaq diləyilə sizdən ayrılıram. Sizi sevdiyimi də əlbəttə ki, unutmursunuz. Bu xoş payız gecəsində özünüzdən müğayət olun. Bilmirəm, indi makyajın adına 16-sı qoyacağım, ya 15-i qoyacağım. 15-i başladım, 16-sı bitirdim. Belə. Sizdən ayrılıram, özünüzdən müğayət olun. Gəlin, görüşlər də xoşça qalın, özlərim.